Salam olsun, değerli ŞNTV izleyiciler ve eləcə də Azərbaycan xalqı. Her birinizi salamlayıram. Sizinle mən siyasi blogger Orxan Ağayevdir. Size bugünleri Leyla Əliyeva hakkında danışacağım. Leyla Əliyeva kimden hamile kalmıştı? Bundan danışacağım ama onu biraz axıra saxlayaq. Bilirsiniz ki, Leyla Əliyeva o kadar narkotik avdiyatçısıdır ki, o kadar narkotikten istifadə edir ki, bu insan olub nimminəyimi, bunun əsəb pozuntuları var. Bu xanım olub dəli, həqiqətən də. Çünki bunun bəzi intervyularına da əgər nəzər yetirsəniz, görərsiniz ki, həqiqətən də insan danışığını bilmir. İnsan nə istədiyini bilmir, fikirlərini azad çatdıra bilmir insan. Yəni ki, bu insanın narkotik işi başına aparıb. Bilirsiniz ki, Murad adlı şəxs, yəni Mədəd Quliyevin oğlu Murad, bu Leyla Əliyeva ilə möhkəm dost olublar. O qədər bunlar möhkəm olublar ki, o qədər bunların dostluğu möhkəm olub ki, Leyla Əliyeva ayılıb görüb ki, bu Muraddan sən demə hamilədir. Və bunu Mehriban Əliyeva da bilir. Mehriban Əliyeva ilə Leyla Əliyevanın güclü aralarında münaqişə yaranır. Və Leyla Əliyeva uşağı abort elətdirmək istəmir və Mehriban Əliyeva da dərhal ona əmr edir ki, bu uşaq abort olunmalıdır. Düzdür, bu bizim işimiz deyil, ancaq ki məlumat bələntisinədir, almışıq. Və Leyla Əliyeva uçur gedir Miami'ye. Miami'de bir müddət yaşayandan sonra Azerbaycan'a artık abort olunmuş şekilde dönür. Ve hemen bu Murad'la da sevgi hikayesine son koyur. Ona göre de Medet Guliyev, DTK reisi, Polkovnik Leytenant vəzifesinden azad edilir. Bakın, budur. Dırnaqarası prezidentin kızı. Budur bunların gece hayatları. Ama Azerbaycan halkını hele de əzib talamaqda devam edirlər. Çünkü bir halk olarak hele ki susuruq. Sustuqca her birimizin qapımız döyülməkdədir.